İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev Gəncə Birləşmiş Şəhər Xəstəxanasında İcbari Tibbi Sığortanın tətbiq istiqamətində görülən işlərlə tanış olub. İcbari Tibbi Sığorta ilə bağlı hazırlıq işlərinin aparılması məqsədilə yaradılan agentliyin işçi qrupunun rəhbəri Könül Ələkbərov tibb müəssisəsinə gün ərzində təxminən 2500 və 2700 nəfərin müraciət etdiyini bildirib. Zaur Əliyev tibb müəssisəsində icbari tibbi sığortanın tətbiqi istiqamətində həyata keçirilən və icrası nəzərdə tutulan tədbirlərin əhəmiyyətini qeyd edib. İşlərin vaxtında və keyfiyyətlə yekunlaşdırılmasının vacibliyini vurğulayıb. Daha sonra Agentliyin İdarə Heyətinin sədri 2 nömrəli Birləşmiş Uşaq Xəstəxanası, Kardioloji Xəstəxana və 4 nömrəli Uşaq Poliklinikasında olub. Zaur Əliyev bölgədəki tibb müəssisələri arasında səmərəli əlaqələndirməni təmin etmək məqsədi ilə agentliyin strukturuna daxil olan Gəncə filialında da olub. Filial rəhbəri Azər Dəmirov bildirib ki, filial icbari tibbi sığortanın təbliği, vətəndaşları qəbul etmək və icbari tibbi sığorta sistemində sığorta olanların hüquqlarının müdafiəsi məqsədi ilə tədbirlər görür.